Bakı metropolitenində növbəti problem yaranıb. Hazırda qatarların hərəkəti tam dayanıb. Problemin nə ilə əlaqəli olduğunu öyrənmək üçün metropolitenin mətbuat xidməti Bəxtiyar Məmmədovla əlaqə saxladıq. Həzi Aslanov Dərnəgül xətti ilə hərəkət edən qatarda Qaraqarayev stansiyasında nasazlıq yarandığını və sənişinlərin qatarlardan boşaldıldığını bildirib. Bu səbəbdən də onun ardınca gələn qatarlar tuneldə təxminən 12 dəqiqə gözləməli olub. Məmmədov hazırda qatarların hərəkətinin bərpa olunduğunu deyib. Bəxtiyar Məmmədov onu da bildirdi ki, qatar tuneldə olduğu zaman sənişinlərdən həyəcan keçirən və halı pisləşən olmayıb. Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə istiqamətində keçirilmiş sərhəd mühafizə və əməliyyat axtarış tədbirləri nəticəsində 18 kg, 870 qram narkotik vasitə və 15 həb psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Dövlət Təhlükəsizlik Xidmətindən istinadən verilən məlumata görə 22 iyul 2019-cu il tarixdə Füzuli rayonu Böyük Bəhməlli kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidməti ərazisində İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində qaçaq malçılar tərəfindən dövlət sərhədində narkotik vasitələrin keçirilməsini qarşısı alınıb. Nəticədə sərhəd pozucuları politetin paketlərdə ümumi çəkisi 13 kg 670 qram olan heroin, triyaj və marihuana növündə narkotik vasitəni, həmçinin 45 həb psixotrop maddəni hadisə yerində ataraq geriyə qaçıblar. Qeyd edək ki, 22 iyul 2019-cu il tarixdə Dövlət Sərhəd Xidməti Sahil Mühafizəsinin Lənkəran rayonu Şahacıq kəndi yaxınlığında yerləşən Sahil Nəzarət Bölməsinin xidmət sahəsində 2 nəfər naməlum şəxsin sahil xətti yaxınlığında hərəkətləri diqqəti cəlb edib. Onlara yaxınlaşarkən qaçmağa cəhd göstərmələrinə baxmayaraq sərhəd nadiyyat tərəfindən saxlanılıblar. Onların əşyalarına baxış keçirmiş, içərisində ümumi çəkisi 5 kg 200 qram heroin və triyaj növündə narkotik vasitə olan bağlama aşkar olunub. Saxlanılmış şəxslərin şəxsiyyəti dəqiqləşdirilib. Lənkəran rayon sakinləri 1965-ci il təvəllüdlü Hüseynov Ərzuman Adiloğlu və 1973-cü il təvəllüdlü Əskərov Mürsən Nailoğlu olmaları müəyyənləşdirilib. Hər iki fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Bugün saat 13:00-dan 18:00-dək Masallı, Cəlləbad, Salyan, Neftçala, Biləsuvar rayonlarında bir neçə yaşayış məntiqəsi və sənaye müəssisələrindən birində qaz təchizatı dayandırılacaq. Buna səbəb aşkarlanan qaz sızmalarının ləğvi məqsədi ilə aparılan işlərdir. Azərbaycan Hərbi Hava Qüvvələrinə məxsus MiQ-29 qırıcısının qəzaya uğraması ilə əlaqədar Azərbaycan ordusunun bütün aviasiya vasitələrinin təlim məşq uçuşları dayandırılıb. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Polkovnik Vaqif Dərgahlı Armiya nöqtəsə bildirib ki, bu barədə Nazirliyin rəhbərlik müvafiq göstəriş verib. Onun sözlərinə görə MiQ-29 qırıcısının qəzaya uğrama səbəbləri müəyyən edilənədək Azərbaycan Hərbi Hava Qüvvələrinin aviasiya vasitələrinin bütün uçuşları müvəqqəti dayandırılıb. Eyni zamanda döyüş növbəçiliyinin aparılması plana uyğun həyata keçirilir. Xatırladaq ki, iyulun 24-də saat 22 radələrində plana uyğun olaraq gecə vaxtı təlim məşq uçuşları keçirən Hərbi Hava Qüvvələrinin MiQ-29 təyyarəsi ilə qəflətən rabitə əlaqəsi kəsilib və aviasiya vasitəsi radarlardan itib. İlkin ehtimala görə, aviasiya qəzası nəticəsində hərbi təyyarə Xəzər dənizinə düşüb. Pilotun axtarışı və xilas edilməsi üçün təxirə salınmaz tədbirləri həyata keçirilir. Müdafiə Nazirinin tapşırığına əsasən yaradılan komissiya qəzanın səbəblərinin araşdırmasına başlayıb. Prezident İlham Əliyev yüksəliş müsabiqəsini təsis edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda intellektual səviyyəsi və idarəçilik keyfiyyətləri yüksək olan perspektiv rəhbər şəxslərin müəyyən edilməsini, dəstəklənməsini və ölkədə kadr ehtiyatı bankının yaradılmasını təmin etmək məqsədi ilə yüksəliş müsabiqəsi təsis edilib. Müsabiqənin keçirilməsi ilə əlaqədar aşağıdakı tərkibdə təşkilat komitəsi yaradılıb. Təşkilat komitəsinin sədri Fərrah Əliyevə Azərbaycan Respublikası prezidentinin administrasiya Rusiyasının humanitar siyasət məsələləri şöbəsinin müdiri, təşkilat komitəsinin üzvləri Mikayıl Cabbarov, Azərbaycan Respublikası Vergilər Naziri Azad Rəhimov, Azərbaycan Respublikası Gənclər və İdman Naziri Ceyhun Bayramov, Azərbaycan Respublikası Təhsil Naziri Sahil Babayev, Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri
Anar Ələkbərov Azərbaycan Respublikası birinci vitse prezidentinin köməkçisi, Ülvi Quliyev Azərbaycan Respublikası Milli Məclisinin deputatı, Mələkə Abbaszadə Azərbaycan Respublikası Dövlət İmtihan Mərkəzinin direktorlar şurasının sədri, Balaçı Qasımov İctimai Televiziya və Radio Yayımları şirkətinin baş direktoru. Prezident İlham Əliyev antikorrupsiya orqanlarının və ombudsmanların əməkdaşlığı üçün İqtisadi Əməkdaşlıq Təşkilatının Regional Mərkəzinin nizamnaməsini təsdiq edilməsi haqqında qanunu imzalayıb. Sənədə əsasən, antikorrupsiya orqanlarının və ombudsmanların əməkdaşlığı üçün İqtisadi Əməkdaşlıq Təşkilatının Regional Mərkəzinin nizamnaməsi təsdiq edilib. Ağcabədi rayonunda yol nəqliyyat hadisəsi baş verib. Beyləqan rayon sakinləri Quliyevin idarə etdiyi Kia və Xudiyevin idarə etdiyi zil markalı avtomobillər toqquşub. Nəticədə Quliyev və sərnişinləri arvadı T. Quliyevə və Oğuz rayon sakini olan qaynanası Solmaz Abbasova xəstəxanaya yerləşdirilib. Sonuncu şəxs orada ölüb. Faktla bağlı baş istintaq və tədqiqat idarəsi tərəfindən araşdırma aparılır. Baxın, bu da yaşlılaşdırma idarəsinin işçiləri. Haftalığı ilə su sürüyürlər. Qoy çəkinmə çək. Qoy çəkinmə. Nə ağaçdır? Bu haftalığı ilə nə ağaçdır sizə? Nə işlə görür sizə? Ay maşallah, ay maşallah. Ay maşallah, ay ay. Haftalığı ilə ağaçlar sürüyürsünüz. Ay ma, ay kişi deyə bula. Bax, bax, bax. Ay cəma, baxın, baxın. Bu da yaşılaşdırma dəl. Bax, bax, bax. Haftalığı ilə, bax, bulara bax. Haftalığı ilə ağaçlıları, göyçəklər. Yani, bax, baxın. Bax, bax. Bax, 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 da bax, fikir ver. Haftalığı ilə sulanan ağaçlara bax. 50 il, 100 il, 10 il olan ağaçları haftalığı ilə sulanır. Baxın, baxın. Bax, bax. Ay millət, ay bədbax millət. Baxın, ağaçlar haftalığı ilə sulanır. Bax, bax. Bax. Baxın. Ağaçlara baxın. 50 il ömrü olan ağaçlar bax haftağı nasıl? Bax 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 haftağıya bax. Haftağıya bax. Bax. Güzelim başı Azərbaycan. Bax. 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 Haftağı ilə ağaçdırırlar. Göyçayda, ay maşallah. Bu da yaşlılaşdırma. 50 il ömrü olan ağaçlar haftağı ilə sulanır. Bu boyda ağaçlar haftağı nə az dökülür. Sərəsində bir haftağa su dökürlər. Buna nə ad vermiyorlar? Baxın. Hamısı da qurib gedirlər. Baxan da yoxdur. Hər öz keyfindədir. Ağac özdə bir canlıdır. Onlar canlıları məhv edir. Baxın, baxın, haftağı ilə ağaç. Həh, həh, bax, bax, bax. Bax, haftağı əlində. Gül başı var.